uzun illərdir həm təlim keçən, həm xidmət verən, yəni insan resurslarında ixtisaslaşmış bir şirkət olaraq məqsədimiz elə həmişə əslində bu sahədə baş verən yeniliklər, ümumiyyətlə tendensiyada olan mövzular olsun, hansı innovativ yanaşmaları həm bu həmkarlarla paylaşmaq, həm bu sahənin yeniliklərindən xəbərdar olaraq özümüzü inkişaf etdirmək, həm də bu fərqindəliyi artararaq bu sahə üzrə tətbiqləri daha da inkişaf etməsi üçün təşviq eləməkdir, şübhəsiz. Necə ki, əslində bunu HR Option olaraq daha əvvəl insan resurslarının data analitikasını ölkədə ilk dəfə tədris eləməyə başlayandakı məqsədindən eyniləşdirə bilərəm. Yəni onda da məqsəd eyni idi ki, necəsə bunu təşviq eləmək ki, bu həqiqətən də bizneslər üçün çox faydalıdır. Yəni razılaşarsınız ki, hal-hazırda bizneslərin demək olar ki, qərar vermə və strategiya yönləşdirməsi birbaşa elə datalar üzərindən olur. Özüm haqqında məlumat verici olsam, mənim adım Coşqundur. HR Option şirkətinin rəhbəriyəm. Əslində rəhbər deyəndə biraz həmişə düşünürəm, çünki belə geri dönüb iş yükünə baxanda demək olar ki, həftənin 7 günü işlədiyimi görürəm. Yəni sizi bilmirəm, mənə biraz bu vaxtilə bunu fərqli təsvir eləmişdilər. Yəni belə deyim, rəhbər olmağı. Eynisini 5 il əvvəl insan resursları ilə bağlı demişdilər əslində. Demişdilər ki, müsahibələrə girirsən, kimisə işə götürürsən, istədiyin adamı, istəmədiyin adamı işə götürmürsən. Demişlər çox maraqlıdır. Təbii ki, bu zarafatdır, amma bəlkə də o vaxtın reallığı olub, bilmirəm. Əslində giriş hissəsini istəyirəm, HR Option haqqında biraz məlumat verim sizə. Düzdür, demək olar ki, hamı üçün əslində HR Option və fəaliyyətlərimiz tanışdır, amma yenə də girişi belə eləmək istədim. Ümumiyyətlə, HR Option komandası olaraq şirkətlərə göstərdiyimiz xidmətlər 2014-cü ildən başlayıb, yəni 10 ildən çoxdur. HR Option şirkəti olaraq isə, yəni komanda olaraq budur, amma şirkət olaraq isə 6 ildən çoxdur fəaliyyətdəyik artıq. Düzdür, həmin illər mən özüm şəxsən bu komandada yox idim, amma bir ildən çoxdur ki, artıq mən də bu komandaya qoşulmuşam və bu sahə ümumiyyətlə özü daim yeniləndiyi üçün funksionallıqları artır və biz də yenilikləri araşdıraraq, öyrənərək daha yaxşı həllər üçün həm HR Option olaraq, həm də bu komanda olaraq arxa plandakı komanda olaraq çalışırıq. Ümumiyyətlə, HR Option olaraq fəaliyyət dövründə 66-dan çox şirkət üçün 570 təlim, 180 xidmət göstərmişik. Müxtəlif xidmətlər daxildir təbii ki bura. Və bu xidmət göstərilən şirkətlərdəki əməkdaş sayı da 55 mindən çoxdur. Yəni kifayət qədər böyük bir rəqəmdir. Yəni bu qədər insana toxunma şansımız olub. Ödənişsiz təlim və master klaslarımızda iştirakçı sayı isə 5 mindən çoxdur bu ödənişsiz olanlarda. Yəni bu bəlkə də sadəcə rəqəm kimi gələ bilər, amma biraz düşünəndə, biraz təsəvvür edəndə həqiqətən çox böyük rəqəmlərdir, çox böyük təcrübə, yəni zaman və zəhmət var burada. Ona görə mən bunu hər master klasda və təlimlərdə deməyi özümə necə deyərlər, borc bilirəm. Bugünkü mövzumuza qayıdacaq olsaq, insan resursları düzdür, əslində sadəcə insan resursları yox, ümumiyyətlə demək olar ki, həyatımızda aktual olan mövzulardan biridir. Yəni əslində bu master klasın məqsədi də ümumiyyətlə, insan resursları sahəsindəki innovasiya və süni zəkanın əhəmiyyəti olsun, tətbiq yollarına toxunmaq olsun, bu mövzuların ümumiyyətlə həm insan resurslarına, insan resurslarının idarəçiliyinə necə təsir elədiyi, süni zəkanın ümumiyyətlə HR proseslərində necə istifadə olunabiləcəyi və ya ümumiyyətlə istifadə olunmalıdır yoxsa yox və ya innovativ yanaşmaların HR sahəsində hansı üstünlükləri təmin edə bilir. Yəni bəlkə də bu görüşdən sonra ya da özünüz araşdırdıqdan sonra görəcəksiniz ki, bəlkə də üstünlüklərindən çox mənfi tərəfləri var. Yəni bunları müzakirə edəcəyik ya da ən azından belə bir fərqindəlik yaradacağıq. Əslində bu ümumiyyətlə süni zəka alətlərini biz istifadə eləyirdik indiyə qədər də. Bu misal üçün işə qəbul üzərindən nümunə verəcək olsam, bu ATS sistemlərində əslində biz özümüz müəyyən bir data giririk. Misal üçün nə bilim 5 illik təcrübə istəyirəm və ya X universiteti təhsilini istəyirəm deyə bir data girirdim. Daha doğrusu elə bir qayda qoyurdum və bu sistem onun kənarında olanları onsuz da uzaqlaşdırırdı. Bu elə bir ki, rule based dediyimiz qayda əsaslı sistemlər idi. Amma indiki müzakirə edəcəyimiz ya da indi aktuallaşan mövzu isə bu daha çox maşın öyrənmə sistemidir. Hansı ki, bu biraz əslində bizim gördüyümüzdən və tətbiq edənimizdən fərqli bir sistemdir. Çünki bu həm özü verdiyimiz dataya uyğun öyrənir, özü qərar qəbul eləyir. Daha sonra hətta bu verdiyimiz datalardan öyrəndikdən sonra gələcək yönümlü müəyyən simulyasiyalar eləyib proqnozlar verə bilir. Yəni bu simulyasiya olduğu üçün də ümumiyyətlə nə qədər səhvlik payı varmı, nə qədər effektivdir, ümumiyyətlə insan resurslarında nə qədər effektivdir, ya da nə qədər çətinə sala bilər və ya rahatlaşdırarmı, ümumiyyətlə bu özü biraz müzakirə mövzusudur.
Və düşünürəm ki, Mübariz müəllim indi sözü verəcəm bu barədə öz təcrübələrini bizdən paylaşaraq müəyyən aydınlıq gətirəcək bura, bu mövzuya. Bir xahişim olacaq, burada heç şübhəsiz Mübariz müəllim danışanda kimlərsə yəqin ki, burada əl qaldıracaq, sualları olacaq. Onlardan xahiş edəcəm ki, ola bilər ki, Mübariz müəllim danışdığı ərəfədə mövzunun yekunlaşmağını gözləyək. Ona görə siz və sualı unuda bilərsiniz bu səbəbdən. Ona görə onun sağ tərəfdə komment yerində yazmağınızı mən təkcə sizdən xahiş edəcəm. Mübariz müəllim, sözü sizə verə bilərəm. Təşəkkürlər, Rüskün bəy. Təşəkkür, sağ olun. Mən bütün burada qoşulanları salamlayıram. Əslində, çox gözəl bir mövzudur. HR Option-dan artıq biz yəni komanda olaraq da, komanda biz olaraq da HR Option-da əvvəlki vaxtlarda da işləmişəm və artıq neçə ildir ki, bu təlim skimini də burada davam etdirirəm. Bugünkü mövzunun aktuallığı həm özümün bu işin içində olması və burada da düşünürəm ki, təkcə HR-ları yox, ümumiyyətlə insan bir şirkətdə insana toxunan tərəfdə texnologiya və innovasiya baxımından, bir şirkətin içərisində baş verən hadisələr baxımından bir HR nə edə bilər və ya da ki, burdan da insan həyatına necə bir toxuna bilər, bir o hissələrə də bir toxunarıq. Amma təbii ki, indi suallar da gələ bilər, sizin suallarınız varsa bir dək. Mən özüm kiçik bir təqdimat eləmişəm, onun üzərindən də bir şeyləri izah eləməyə çalışacağım. Biz masterclass deyirik burada, amma bu daha çox biraz sözlü, informativ bir masterclass olacaq. Təbii ki, sonda mən gördüyüm, istifadə olunan, dünyada və ya da ki, ölkədə olan bir süni tətbiq proqramları və s. buna da bir toxunacaq burada. Belə deyim, özüm haqqında bir kiçik məlumat verim, icazə verirsinizsə. Bəlkə də ola bilsin ki, qoşulanlardan tanımayanlar ola bilər. Artıq 10 ilə yaxındır ki, bir insan resursları təcrübəm var. 5 ildən çoxdur ki, də 5 ilə yaxındır ki, də artıq bir insan resursları sayəsində təlimçilik fəaliyyətim var. O dediyiniz insan resursları analitika təlimini deyən adam təlimçi mənəm orada. Bunu artıq biz başlatmışdıq, HR Option-dan da onu yek elədik. Çox uğurlu da bir proqram olduğunu üzərindən. HR-ın daha çox strategik tərəflərində, təşkilatı inkişaf, analitika bu tərəflərində daha çox olmuşam işlədiyim şirkətlərdə, yəni böyük holdinglərdə. Və xüsusilə də son 2-3 ildə artıq innovativ tərəfdə, texnologiya yaradan tərəfində, yəni prosesin hansı ki, bu mənə başqa bir zövq və ya da ki, başqa bir qürur verir. Background olaraq bu günlərim Unique-də Startup İnkubasiya Mərkəzində rəhbərəm, hansı ki biz texnologiyalar yaradırıq orada və bu texnologiyaların bu gündə danışacağımız burada da ola bilər ki, bir tərəfi də oradan da gəlir. Xüsusilə İsrail təcrübəsindən sonra artıq texnologiya və texnologiya yaratma baxımından, tətbiq etmə baxımından orada gördüklərimi də bir danışaram. Yəni belə, çünki məsələyə bugün süni intellekt deyirik, innovasiya deyirik, onların terminoloji açıqlamasına kimi mahiyyəti, loru dildə bunun izahına da gedəcəyik ki, yəni təkcə okay, bu süni intellektdir, çünki bir dəqiqə çox ciddi bir süni intellekt hype-ı da var, hype deyirik biz ona, hər kəsin dilində bir süni intellekt var. Amma bu nədir, niyə lazımdır, innovasiya deyirik, bu niyə lazımdır, bu hissələrdə toxunacaq. Ona görə suallarınız varsa da, mən danışdım mərhələdə, çata yaza bilərsiniz. Buradan bizim əməkdaşlarımız zaten, bizə, kolleqalarımız zaten bizə onu bildirəcək. Amma özüm də bir dənə baxaram, oradan da bir suallarını cavab verərək. Deyirəm, özüm haqqında artıq yekunlaşdırmaq istəyirəm özüm haqqında. Bir bəy tərəfini burax kənara qoyaq, gecə artıq əsas hissə tərəfə. Söyləyişi tərzi olmasını mən tərəfdarıyam bu kimi hissələrin. Yenə də kiçik bir təqdimatım olacaq, amma söyləyişi tərzi. Yəni, mən danışıq bitirdikdən sonra arada da bir suallar qəbul edə bilərik. Belə danışıq, mən də daha çox informasiyanın yayılmasına və öyrənilməsinə çalışa bilərik, ya da ki, nail ola bilərik deyə düşünürəm. Siz nə düşünürsünüz, Doşqun bəy? Qatılıram, mən də qatılıram sizə. Yəni, bir saat yarımlıq bir hiss olacaq deyə düşünürəm yəni. Bəli. Okey, gedək. Doşqun bəy, siz bu sualları versiniz, mən başlayayım artıq müəyyən bir şeylərdən təqdimat var edir. O təqdimatı paylaşım mən. Yoxsa orada olan hissələr, çünki orada bir ən sonda tətbiqlərin logotiplər və s. da var idi. Necə eləyək? Mən düşünürəm ki, təqdimatla başlamaq istəyirsiniz. Siz təqdimatla başlaya bilərsiniz. Əslində, sual yönümlü də gedə bilərik. Birinci süni zəkadan belə başa düşürəm ki, danışmağa başlamalıyıq. Müəyyən qədər. Ümumiyyətlə, bu nə olduğu otursun bizə. Süni zəkanı termin olaraq çox istifadə edirik, amma hamımız üçün görəsən aydındır mı?
Bəzən bir şey çox istəyəndə biraz onun qarşı bir qıcıqlıq da yaranır. Ona görə onun bir gəlin bir izahını da və ya da ki mahiyyətini də anlamağa çalışaq da. Mən süni intellekti izah etməyə çalışanda bir insan intellektindən burada müqayisə eləyəcəm. Yəni bir tərəfdə var insan intellekti, var süni intellekt. Niyə süni intellekt adlandırılıb və sair formada? Və bu insanın intellektinin işləyişini anlamalıyıq, süni intellekti anlamaq üçün. Və onda bir deyək ki, süni intellekt nədir və hansı prosesdə nə işi görə bilir bunun baxımından? İnsan intellekti baxımından danışaq gəlin onda. Yenə deyirəm, bir tərəfdə var intellekt. İstəyirsiniz bir paylaşım deyelim, ama paylaşım etsək biz görünürük mü yani? Google'un hele bir özelliği var idi. Ya da pin Paylaşım eləyə eləsin. bilir mi? Sadece slide'ı göreceksiniz. Yani insanlar məni görməyəcək elə bir doğru mu? Yok, insanlar sizi görür. Bir Ha. tarafta sizi görür, bir tarafta slide'ı görür. Yani Google'da biraz o yok idi o vaxtlar. Bunda ben Siz bir paylaşım eləyin. Görsel ki Görüşler, işte siz bir tane paylaşım eləyin, onu ben de yapayım. Ben de siz eləyim, ben de açayım. Çünkü ben özüm eləndim, bildiğim kadarıyla şeydir. Ben görüntü bitir Tamam, yani. sıkıntı yok. Siz devam edin orada. Ben slide'ı indi paylaşacağım. Siz devam edebilirsiniz. Tamamdır. Ha, bir insan intelekti var yoldaşlar, bir de süni intelekt var. Ya insan intelekti dediğimiz bir şey tek bilikten ibaret değil. Yani bir datadan ibaret değil de biz bir şey öğrendik, beynimize gittik, şey ettik. İnsan işleyişinin karar verme, düşünme mexanizma tərəfi var. Bugünlərimizdə biz onunla qərar veririk və onunla qərar verib artıq fəaliyyətimizi davam etdiririk. Bu nədir? İki dənə insan beyninin işləyiş tərəfi var. Yəni qərar vermə tərəfi var. Bir analogiya dediyimiz, hansı ki əvvəldən beynimizdə formalaşmış, bəzən genetikadan, bəzən tarixən formalaşmış, bu olsa belə qərar ver, bu olsa belə olmalıdır, belə olmalı dediyimiz analogiya tərəfi var. Yəni bunu da bir sadə analogiya, yəni və ya sadə alqoritma kimi düşünə bilərsiniz. Necə ki Excel-ə bir funksiya yazanda avtomatik onun cavabını verir və ya da ki kompüterdə bir şey tıklayanda sizin qabağınıza bir şey çıxarırsa və ya da ki iki üstə gəlin ki avtomatik 4 deyilsə insan beyni belə işləyir. Məsələn, bəzən məsələn qabağınıza maşın gələndə sol tərəfə döndərirsiniz, sağ tərəfə döndərirsiniz və ya da ki bir şey olanda geri çəkilməyə çalışırsınız. Çünki beyin artıq onun şuurunu elə qəbul edir. Biz buna analogiya deyirik. Amma bir de var ki insanın beyninin işləyişinin digər hansı ki daha önemli hissəsi kritik düşüncə dediğimiz. Yani analogiya əvvəldən qarşılaşdığımız və sizin arxanızda olan bir məlumat əsasında verilən qərardır və bəzən şuuruslu və şuuraltı qərarlar ortaya çıxana. Bir de var kritik düşüncə dediğimiz. Yeni bir şey olanda bax bu analogiya tərəfi heyvanlarda da var. Hansı ki onlar instinkt məntiqində gedirlər. Təhlükə görəndə bunu eləyirlər və ya da ki eləmirlər. Yemək istəyəndə bu hərəkət edirlər və sair formada. Amma insan əslində bir intellekt olaraq da digərindən, heyvanlardan başqa digər varlıqlardan bu kritik düşüncə tərəfidir. Hansı ki yeni bir şey olanda artıq başqa-başqa şeylər elib yeni bir qərar vermə, yeni bir fikir formalaşdırma tərəfi var. Baxın, bu artıq insanın intellektini digərlərindən fərqlənən önəmli xüsusiyyətdən birisidir. Birisidir. Və indi bu insan intellektini burada izah eləyəndə, amma yenə deyirəm, bu yeni kritik düşüncəyi yaratmaq üçün ortada da yenə çox böyük bir məlumatların və ya da ki fərqli-fərqli bir pattern deyirik biz buna, bir cığır var. Məsələn, bu gündən biz kritik düşüncə eləyəndə nə isə yenə də müqayisə eləyib orada ortaq bir şey tapırıq, deyirik ki, bax bunu eləsən daha faydalı olar deyə düşünürük. Yəni keçirik burada süni intellekt tərəfinə. Süni intellekt buna süni intellekt artificial intelligence dediyi bir şey. Yenə deyirəm, intellekt deyil. Bu biliyi necə istifadə etməyi öyrəndikdə bu intellekt olur formasında. Ona görə də çox bu məsələn CIA də məsələn Central Intelligence Agency və s. idi. Intelligence gördüyünüz kimi öyrənir. Yəni biliyi necə formada istifadə etməyini bilirlər. Süni intellektin arxasında isə yenə çox kütləvi böyük bir data var. Baxın, əgər biz buna dediyimiz şeyi əvvəlcədən bu belə olsa, belə eləyirsə, bu süni intellekt deyil. Bunu zaten bugünkü kompüterlər alqoritma edirlər. Bəzən çox insan süni intellekti anlamayan da normal kompüter alqoritmasına görə süni intellekt kimi sizin qarşınıza təqdim edir. Amma süni intellekt tamamilə fərqli bir şeydir. Çünki burada nədir? Ortada gedişən bir hadisələr var. Və birdən uyğun olmayan bir şey yaradanda belə orada nəsə bir arxada bir iş var, mexanizm var və onu götürür. Orada başqa bir analiz edir və deyir ki, buradan bu formada qərarı çıxarmağa çalışın. Bax, biz buna xüsusi öyrənmə deyirik. Bax, insan intellektində də biz yeni bir şeylə qarşılaşanda onun haqqında bir şey öyrənirik və öyrənəndən sonra nə edirik? Qərar veririk. Növbəti hadisələrdə o bizim qarşımıza çıxanda artıq biz onu öyrənmiş oluruq deyə onunla bağlı avtomatik bir qərar formalaşır şeyində. Süni intellektdə de elə bir şey var. Yəni biz əvvəldən verdiyimiz bir şeyə, yəni şərtləşdiyimiz bir şeyə durub cavab verirsə bu süni intellekt olmuyor. Süni intellekt bu günlərim oradakı yeni
cığırları öyrənir və onunla bağlı sizə bir yeni bir nəsə bir təklif verir, rekomendasiya verir və s. eləyir. Bax, biz buna süni intellekt deyirik. Məntiqən baxsanız nədir? Bu da insan intellektinə bərabər bir şeydir. Ona görə bunun arxasındakı bu öyrənən mexanizmaya da bu günlərim IT-də machine learning deyirlər. Bax, onun adı belə machine learningdir. Çünki burada avadanlıq öyrənir oradakı o cığırları, dataların arasındakı əlaqəni və sizə də ki, belə bu formada təklif edir burada. Sual var mı? HR Option sual elədi. Yoxsa yəni OK deməkdir, yoxsa sual vermədi. HR Option. Toşkun bəy? Hə, indi gəldik bura. Süni intellektin arxasında ciddi bir machine learning dediyimiz, yəni makinə öyrənimi türkçə deyirlər bizdə, avadanlıq öyrənimi deyə var. O cığırları öyrənir və deyir ki, okay, burada bu qərarı verməyə şeydir. Çünki o yenə arxasındakı dataları istifadə edir və bu günlərim çox şeylər də onunla bağlı bir şeydir. Məsələn, bir süni intellekt modelini deyim, yəni HR-dan kənar olaraq, çünki bir dənə onlayn bir məqalə platformasıdır ki, orada yüzlərlə məqalə gəlir deyir və yüzlərlə məqalə, hətta bunu bilməyəm siz istifadə edirsiniz. Android telefonlarınızı, Android istifadə edəndə, ən ekranı sol tərəfə gətirəndə əvvəllər məqalələr və editorlarda bir şey çıxırdı. Bəzi proqramlarda var idi elə bir. Bax, ona kütləvi dünya üzrə məqalələri verən bir şirkət var idi. Məsələn, İsrail'də onun nümayəndəsi gəlmişdir. Yəni, gündə minlərlə bir məqalə gəlirdi orada, məqalə gəlirdi orada. Yəni, normal bunu bir insan eləməyə çalışsa, o məqalələrin oxumalıdır. Orada uyğunsuz sözün və hansı məntiqin, hansı nəyə uyğun olduğunu deməliydi. Bunu insan eləyə bilmir, eləyir də, amma insanın da bir limiti var. Və süni intellektin gözəlliyi odur ki, bunun arxasında bir proqram kompüter olduğu üçün bir işi çox sürətli formada görə bilir. Yəni, burada çox ciddi bir səmərəlli anlayışı var. Məsələn, o süni intellekt yazmışdılar, orada ona bir tanıtmışdılar ki, məsələn, bu cümlələr olsa, NLP deyirik biz buna süni model olaraq, yəni Native Language Programming şey baxımından, amma bugünlərim ChatGPT-dir, yəni bir NLP modeli üzərinə qurulub, yəni. Bunu analiz edir və deyir ki, bu filan kateqori aiddir və burada uyğunsuz sözlər var, bunu artıq sistemə daxil eləmirdi, bu budur. Çox ciddi bir saturovka işi görülür. Baxın, indi bu süni intellekt olmasa, burada bir insan görməyə çalışsa onu, bunu insan görəcəkdir. İnsan qərar verəcəkdir ki, bax, yeni bir şey görsə, oxusa, anlasa, məzmunlasa, deyir ki, bu filan kateqoriyadır və burada uyğun sözlər var. Amma halbuki insanın bir gün ərzində, bir saat ərzində oxuyacağı bir limit var. Çünki insan kapasitədir. Amma avadanlıqların da xüsusilə süni intellekt ya da ki, bu kodlaşdırma ilə bağlı bir çox da limiti yoxdur. Yəni, server və ya yüklənmə data baxımından. Və orada süni intellekt tətbiq etməyə çalışmışlar. Oldu mu? Yəni, süni intellektin yolaşı, işləyişi budur. Və ona görə süni intellekt sözü işlədən bir adamın avadanlıq öyrənimi, makinə öyrənimi, machine learning-in arxasında bilməlidir. Tamamilə bilməlidir bir şey yoxdur, amma bunun məntiqini anlamalıdır ki, budur. Bir də növbəti slayda getməyə çalışdıq, görə nə var orada, Coşkun bəy. Hə, innovasiya, süni intellekt yoldaşlar, bir insan kimi düşünün, bu günlərin süni intellekt özü xüsusi bir şeydir, bir texnologiyadır. Bunu siz çox yerlərə tətbiq eləyə bilərsiniz. Məsələ burada, İnsanın fizikdən artıq belə gördüyü bir işləri insan əvəz etməyəsinə gətirməkdir. Ona görə də bu təbiətdə olan, bizim intellektimizə bu gün minillər də artıq formalaşıbdır. Biz buna təbi deyirik. Necə ki, süni göl yaradanda, süni bir şey yaradanda, süni deyilir, çünki təbiət yaratmayıb. Yəni, süni intellekt ismi də oradan gəlir. Çünki bunu biz kodlaşdırmadan sonradan yaratmışıq, öz əlimizdə yaradıq. Bəzən bu gün süni qol deyirlər, süni ürək deyirlər. Çünki bunu biz yaratmışıq, təbiətdə yoxdur. Yəni, onun artificial süni intellekt deyilməsi də buna görə formalaşır. Toparlamağa çalışsaq, insan intellektindən süni intellekt arasındakı fərq budur. İnsan intellekti arasında critical thinking var, yəni öyrən, insan da öyrənir, öyrəndikcə bir fikirləri formalaşdırır, qərar verməyə çalışır, daha sağlam verir. Burada da eyni mexanizm var. Sadəcə nədir? Əslində bizim beynimizdə də bir machine learning var. Sadəcə biz onu təbii olaraq bizim bugün kodlaşdırmamızla, yəni illərlə, yüzillərlə gələn şeydir. Bunu da artıq süni intellekt formalası edir. Yəni makinələr dediyimiz arxada o kodlar, o milyonlar data arasındakı əlaqəni tapır və ona uyğun bir qərar verməyə çalışır. Yəni süni intellekt dediyimiz yoldaş da budur. Okeydirsə, chat hissəsində bir okey vura bilərsiniz, okey? İzahımıza uyğun olsa. Tamam mı? Hə. İndi bir innovasiya hissəsində toxunmağa çalışacağam. İndi gəldik innovasiya tərəfinə. Bəli, süni intellekt tətbiq edilən yerlər bugünkü bir şeydə artıq innovasiya sayılır. Amma innovasiyanın da kiçik bir izahını verməyə çalışacaq. Çünki buna kreativliklə və s. şeylə qarışdıranlar var. Kreativlik dediyimiz şey bir bacarıqdır.
Yəni yeni fikirlər yaratma sənədi deyirlər bəzi yerlərdə buna. Yəni bu bir bacarıqdır. Amma kreativlik innovasiyanın içərisində var. İnnovasiya da yəni yeni, yəni yeni ilə innova elə bir şeydir. Sadəcə innovasiya bir prosesdir. Yəni kreativ fikirləri istifadə edilə bilər, fayda edilə bilər məhsullara və ya da ki dəyərlərə çevrilmə prosesidir. Yəni biz bir kreativ fikri götürərək deyə bilərik ki, filan şey ola bilər, filan şey həll təklif edərik. Amma o həlli bir məhsula çevirə biliriksə, bu proqram təminat ola bilər, bu fiziki məhsul ola bilər. Yəni fayda verən bir məhsula çevirə bilərik. Biz proses çevirə bilərik. İndi innovasiyanın növləri var, məsələn, ona bir toxuna bilərik şeydə. Yəni innovasiya qısa formada bir prosesdir. Yaradıcı fikirləri və yeni fikirlərin faydalı edilə bilər məhsullara və ya da ki nəticələrə çevrilmə prosesidir, zamanıdır bunun içərisində. Və bu gün şirkətlər innovasiyalar edirlər, insanlar edirlər. İnnovasiyanın əsasən iki növü var. Yəni belə Google-da da baxsanız, yəni bir neçə növ var, amma əsas iki növ var. Bir mal və ya xidmət yaradılması, bir də proses innovasiyası. Hansı ki, bütün şirkətlərdə HR və digər şeylərin elədiyi o proses innovasiyasıdır. Biz bir məhsul yaratmırıq, amma proseslərimizi yeniləyərək də, yeniləyərək bir innovasiyaya sahib olmuş oluruq. Məsələn, bu gün şirkətdə siz gəlib bir proqram götürüb tətbiq eləyə bilərsiniz və ya da ki, sizdə proseslər kağız üstündə gedir və ümumiyyətlə bir kağız yoxdur, çox şifahi gedir. Siz ora prosedur gətirərək də bir innovasiya etmiş olursunuz bunun içərisində. Bunun özü də bir innovasiyadır. Biz buna proses innovasiyası deyirik. Ona görə HR-ların ən çox şirkətdə etdiyi, özünüz yaratmırsınızsə əgər, proseslərin yeni əldə edilir faydalara dönüşdürülməsidir. Onun üzərində bir yenilik gətirilməsidir. Yəni HR-ın ehtiyacı budur. Məsələn, sadə bir formada bəlkə dediyim bir işə qəbul prosedur yoxsa işə qəbul prosedur yazmağınız bir innovasiyadır. Əvvəllər məsələn müsahibə etmişsinizsə bu müsahibənin gətirilməsi də bir şeydir. Amma yalnız bir şey var, fayda edilə bilər bir şey toxunmalıdır. Bu ayrı bir məsələ. Daha da geniş spektrindən götürsək ki, innovasiya ümumiyyətlə niyə lazımdır? Məncə burada artıq işin biraz sahibkarlıq və ya da ki başqa o nöqtəsində toxunacağam ki, bu gün kimsə gəlib deyə bilər ki, mən bir innovasiya etmək istəyirəm. Nəyə görə? Hə, kimdənsə fərqlənmək üçün. Okey, ola bilər. Amma bu sağlam model deyil. Bəzən şirkətlərdə bir innovasiyanın ehtiyacını hiss eləməlidir. Ümumiyyətlə bu ehtiyac cümləsi etdiyimiz həyatda çox şeylərin bir kilit sözüdür. Yəni universitetə qəbul oluruq, nə ehtiyac var? Flan yerə gedirik, nə ehtiyac var? IELTS-a gedirəm, nə ehtiyac var? Burada da innovasiya edirəm, nə ehtiyac var? Bu ehtiyac çox vaxt biznesin ehtiyacından. Bəzən problemi artıq hiss edilib, problem yerindədir. Artıq siz o işi həll eləmək üçün, bəlkə deyirəm, süni intellekt modelinə getsəniz, əgər siz işçilərin çoxsunu bünlərim, Coşkun bəyin dediyi kimi applicant tracking ATS sistemlərdə, nə görə bünlərim ən çox istifadə olunan süni intellekt və ya da ki innovasiyanın şey ATS üzərindədir. Çünki çox ciddi bir fiziki iş var onun ortasında elə bir. Və baxsaq çoxsunda da, əgər spesifik tələblər yoxdursa, sadəcə ümumi ilkin anlayışları dəyərləndirmək üçün edilən bir şeylər var. Bu ümumi işləri də siz süni intellekt modeli yaradaraqdan da avtomatlaşdıra bilərsiniz. Yəni 100 nəfərin işini 5 günə gördüyünüz bir intervyu prosesində ki, bundan bağlı startaplar var deyim və Azərbaycan startapı da formalaşdırılır artıq. Süni intellekt çox rahat bir formada sizə saatda və saniyə ərzində eləyə bilər prosesin içərisində. Baxın, bunun ehtiyacını, innovasiyasının niyə lazımdır şeyi, məsələ həmişə ehtiyacdır. Yəni biznes buna ehtiyac hiss eləməlidir. Bu ehtiyac bəzən problemi bugün yaşamaqla bağlı bir şeydir və ya da ki gələcəkdə bunu yaşayaramı, buna da biz proaktiv yanaşma deyirik. Gələcəkdə bunu yaşayara bilərəm. Nədir? Ona görə innovasiya eləmək lazımdır. Bəzən də bizneslərin buna getməməsinin səbəbi sadəcə olaraq yenirəm. Bazarda rəqabətçilik nə qədər çoxdursa, bu həm HR tətbiqlərinə aid bir şeydir. Məsələn, HR-lar əvvəllər kadr və s. görürdü, sonradan performans gəldi. Məsələn, niyə gəldi? Artıq kadrı daha uyğun əlində saxlayıb və onun daha yaxşı inkişafına, şirkət daxilində ədalətli, şəffaflı, onun inkişafını təmin etmək baxımından performansdır, kariyerə inkişafdır. Niyə məsələn təlim ehtiyaclarını yerinə getirməyə çalışır? Çünki bir yol getmək istəyir və bugünkü kadrlarına çox sağlam bir yol getmək istəyir. Görürsünüzmü? Bunların çox səsində bir dənə də bir kilit nöqtə var ki, bizneslər həmişə qabağa çəkən, digərlərinə fərqlənməyə çalışan rəqabətlik faktorudur. Yəni bir monopolist bir yerdə işləyəndə zaten məndən başqa heç biri getməz deyəndə nə əmək haqqının rəqabətliyindən söhbət gedir orada və ya da ki nə şəffaf və ya da korporativ mədəniyyətin şeyindən gedir. Yəni bu ehtiyaclar da burada hiss olunmalıdır. Çünki bu rəqabətdən gələn bir ağrı
biznesə gəlir. Biznesə gələn ağır da deyir ki, HR adamlar çıxır düzgün elə. HR deyir ki, iş yüküm çoxdur. İş yükün niyə çoxdur deyir. Çox müsahibə edirəm deyir. Bunu necə səmərəlləşdirmək lazım olar? Yəni deyir, proqram təmin edərəkdən ola bilər. Daha da yaxşı nə edə bilər? Təzə texnologiyalar var, süni intellekt var. Vurursan avtomatik qiymətləndirməni eləyir, üzü oxuyur və sair də eləyir, mənə nəticə verir. Deyir, onda artıq bunu götürsən başqa şeylərə fokuslanmağa çalış. Okeymi? Bax gördünüzmü? Bir ehtiyac əlaqəsindən inteqrasiya ilə gəldi buraya çıxdı proses olaraq. Dedim, bu hissədə aydındır deyə izah edirəm, deyə düşünürəm. Yəni innovasiya budur yoldaşlar. Yeni fikirlərin tutula bilər və faydalı edilə bir nəticələrə çevrilmə prosesidir. Bunu siz iki cür növə var. Bir məhsul xidmət dediyimiz sıfırdan bir texnologiya və ya bir şey yaradırsınız. Məntiqən getsəniz, yaratdığınız hər bir prosedura, yeni bir tətbiqi siz bir əslində məhsul kimi görə bilərsiniz. Və bunun da ehtiyacını artıq sizin də müştəri, bizim müştərilərimiz nədir? HR-ların müştəriləri də işçilərdir. Necə ki, bir məhsul yerində işçiyə satıb onun bir şeyini alıb. Məsələn, burada sadəcə işçilər bizə pul ödəmir, amma pulun yerinə məmnun olduğu üçün ciddi bir formada son nəticəyə satışa təsir eləyir. Gedək, məsələn, şirkət bəzən niyə lazımdır deyilir? Məsələn, elə şirkətlər var ki, innovasiyanı artıq olmazsa olmaz eləyir. Yenirəm, bu bazarda rəqabətli faktorundan qaynaqlanan bir şeydir. İkiniz dediyim şey, niyə innovasiya etdiyiniz gəlsə, başlarda məsələn qeyd etmişik. Ağrı nöqtələri, çünki ağrı nöqtə dediyimiz bu problemdir. Bu problemi yaşayanda şirkətlər artıq innovasiyaya getməyə daha maraqlı olur. Yenirəm, yəni elə rəhbərlik ola bilər ki, deyə bilər ki, mən ümumiyyətlə şirkətdə innovator kimi və ya da ki, industriyada, sektorda innovator kimi tanınmaq istəyirəm. Yə, bu onun bir strategiyasının bir parçası ola bilər, tamam. Amma sonunda yenə də sənin istifadəçi və bizim burada istifadəçimizdə əslində daxil müştərilərimiz işçilərdir. Fayda verməyəcək, çox da eləməyəcəksə, kimi çox məsələn baxsanız, şirkətlərdə tətbiq edilən proqram təminatları, isim olsun deyə gəlib ki, mən avtomatlaşma edirəm, amma istifadəçinə çox da faydalı, yararlı bir dizayn edilmədiyi üçün və ya da ki, adaptasiya edilmədiyi üçün qalır. Bu da nədir? Yenirəm. İstifadəçinin ehtiyacını anlamaq üçün. O adam okey, özünü reklam elədi ki, biz SAP tətbiq edirik, Oracle tətbiq edir və s. amma sonda fayda verə bilməlidir. Bu fayda verə bilər, yəni dəyər ötürə bilirsə, demək ki, onun sizə yəni, məhsulca satış olmasa da belə fayda baxımından sizə şey var. Ağrı nöqtəsi anlayışını ümumiyyətlə siz innovativ yanaşmada və ya sahibkar ruhlu yanaşmada özünüzdə qeyd edə bilərsiniz. Məsələn, HR-da və bütün dünyada ağrı nöqtələri deyəndə nə var? Məsələn, əl əməyi olan şeylər, kağız, fiziki proseslər, təkrarlanan işlər, və yönləndirmələr. Məsələn, siz bu günlərin bir innovasiya eləyəndə də, daha adətən bu tip bir şeydir, biz biznes analist bacarıqları dediyimiz bir şeydir, gəlir, çıxır burada. Məsələn, biz biznes analist, mənim biznes analist profilim də var deyə, bir biznes prosesləri analiz eləyib, bugünkü vəziyyətdə və gələcəkdə getməli istədiyim vəziyyətin arasındakı fərqi görürük və orada hansı problemlərin olduğu yox, təklif eləməyə çalışırıq orada. Məsələn, ən böyük avtomatlaşma və ya da ki, optimallaşma dediyimiz, etdiyimiz, ləğv etmək istədiyimiz və optimallaşma istədiyimiz işlərin başında ələməyə gəlir. Ya bunu rəqəmsallaşma gücü varsa rəqəmsallaşdırırıq, amma bəzi şeylər var ki, rəqəmsallaşdıra bilmirik. Məsələn, butulkanın buradan bura gəlməsi, bu rəqəmsallaşmır. Bunu robot texnikasına edirik. Demək, robot texnikası da burada da bir avtomatlaşmadır. Məsələn, bu günlərin imzaları biz kağız olaraq, əmək müqavilələrini kağız olaraq hazırlayırsa, amma bu günlərin proqram təminatını edirik, bir nöqtədə 30-40 dənə də hazırlaya bilərik bunun üzərində. Görürsün, ələməyi orada avtomatik yığışdırılmış olur, səmərəli olur. Sənədləşmənin deyiləm olur, sənədləşmənin digital versiyaları, məsələn, son zamanlarda artıq şəxsiyyət vəsiqəsinin üstündə gəzdirməyə ümumiyyətlə ehtiyac olmayacaq, çünki application üzərindən artıq bunun təsdiqləndiyi ki, bunda bir sənəd gücü var. Nə oldu artıq gəzdirməyə ehtiyac olmayacaq. Təkrarlanan işlərə ən çox. Məsələn, bizim etmək istədiyimiz bir şirkətdə bir təkrarlanan iş modelindən desək, bu biznes partnyorları, HR biznes partnyorları yoran ən böyük dərdlərdən birisidir. İşləri gücləri ancaq gündə gələn sorğulara cavab verməkdir və 70% analiz eləsək 70% bu sualların eyni suallar olduğu, təkrarlanan olduğunu gördük orada. Bu demək ki, nədir? Biz burada və bundan çoxusu da prosedur sualları idi. Hansı ki, prosedura baxıb da həll eləyə bilər. Sadəcə proseduru insanlara verib hər dəfə oxutdurmaq istəmirdilər. Çünki bu prosedurlarımız da 20-30 səhifə yazılır. Bu da yorurdu yenə də işçiləri. Bunun maraqlı bir şey nədir? Nə nədir? Süni intellekt yazıb, prosedurları ora ötürüb,
insanlar hansısa bir sual verməyə çalışanda bura verir və bu hər prosedurdan qaynaqların cavabı avtomatik verilir. Görürsünüz, təkrarlanan sualları burada nə eləmiş olduq biz? Minimala saldıq. Çünki biznes faktor fərqli bir şeylərə fokuslana bilər. Bəzən də bir də gördünüz ki, işçi ümumiyyətlə ehtiyac olmaq. Hansı ki, bu ehtiyac olmayan işçinin də ortaya çıxaranda bu da şirkət üçün bir faydadır. Məsələn, bu gün Amerikadakı şirkətlərimdə artıq böyük şirkətlərin çoxsunun 20-30% işçi qüvvəsini ixtisara saldığını görürük. Yəni, bu pandemiyadan da qaynaqlandı, amma sonradan bir tendensiya da gəldi. Süni intellektin gətirdiyi bu inqilabi tərəf, ya da ki, çoxalmaq ilə çox şeyləri artıq şeyin elirlər, süni intellektlə elirlər, avtomatlaşdırırlar. Yəni, işçiyə artıq ehtiyac qalmır orada. Bu bir tərəfdən işçi üçün, insan üçün şey ola bilər, amma şirkət üçün günün sonunda mənfəətlilik önəmlidir və yeri gələndə HR üçün də bir şeydir orada, yəni bu metrik önəmlidir. Keçək zəhmət olmasın, Coşkun bəy. Sual var. Belə bir araşdırma şey ortaya çıxdı ki, bu günləri Generative AI, yəni dediyimiz siz bir şey verirsiniz, sizin üçün yaradır. Məsələn, Generative AI süni intellektin başqa bir yönüdür. Sizin üçün bir şey yaradır ortaya çıxır. Baxın, məntiqən arasındakı fərqə baxsanız, elə bir biz insana bir şey deyirik, o insan götürür, dizayn eləyir, falan eləyir, fərqli-fərqli yerlərdən eləyir. Sanki bu insanı aradan götürürlər, sizə bir şey yaradırlar. Biz buna elə bir Generative AI deyirik sektorun içərisində. Sorulu verir, bəlkə məsələn HR proseslərində Generative AI-nin hansı məqsədlərə ana məqsədi olmasını istəyirsiniz və ya da ki, ana məqsəd olaraq görməsiniz istəyirsiniz deyiblər. Ən çox verilən şey səmərəlilik, efficiency qaldırması olub. Yəni, əvvəllər mən buna 30 saat vaxt sərf edirdim, yəni resursların düzgün istifadını. İndi məsələn 1 saat və ya da ki, 1 saniyə tətbiq eləmək istəyirəm. Və ya əvvəlki insanın bu qədər suala cavab verir deyir. İndi o suala cavab verməyincə başqa digər strateji və ya da ki, insanların duyğularına toxunan işlərə ədalətin daha çox təmin olunmasına və başqa digər əlaqələrə fikir verəcək. Yəni, ən birinci faktoru baxsanız, səmərəllikdir. Əslən, süni intellektin ana şeyi odur. Yəni, biz bu texnologiya nəyə görə edirik? Bizi səmərəllik gətirir və oradan çox ciddi qənaət edirik. Yəni, bu qənaəti hansı formada nəyə görə istifadə edirsiniz, o ayrı məsələdir. Pul kimi, yoxsa vaxt kimi və s. kimi. İkinci, employee experience-i qaldırma. Employee experience dediyim nədir? İşçi təcrübəsini daha da inkişaf etdirməkdir. Məsələn, bayaqkında desək nümunə ilə o HRBP-lərə, biznes partnerə gələn sualı. Bəzən insan gec cavab da verə bilər orada HRBP, insan resursları biznes partner. Bəzən xətalı cavab da verə bilər. Amma süni intellektdə bu modeli düzgün qursanız, çox sürətli cavab verər, çox keyfiyyətli cavab verər, keyfiyyətli cavab. Və istənilən anlı məlumata əl çata bilər. Bu da istər-istəməz işçinin əmniyyətini artırır. Onun şirkət haqqındakı təəssüratını da yaxşılaşdırır. Və ikinci ana məqsəd də odur, yəni bunu istəyirlər bugünlər HR-lar. Üçüncüsü təbii ki, xərclərin aşağı salınmasıdır, yəni bu. Çünki HR-ların üzərinə də artıq maliyyə KPI-ləri və hədəfləri və ya da ki, bu istini istəyirlər də bu forma yaşır. Daha sonra orada var supporting learning və s. bir şeydən, yəni amma ana üç dənə faktoru görmüş olduz. Yəni siz də bugün sabah bir innovasiya və ya süni intellekti tətbiq etməyə çalışsanız, deyirəm ki, bu üç dənə kurs bu günlərim ən çox istənilən budur. Təbii ki, sizin də öz məqsədləriniz ola bilər. Bu məqsədlər istiqamətində müəyyən şeylər edə bilərsiniz. Amma yenə deyirəm, yoldaşlar, burada ən önəmli nöqtə siz proseslərinizi birinci analiz edirsiniz və bugün proseslərdəki bu biznes proses analizi üzərindən də gedə bilər və ya da siz bunu şifahi olaraq da görə bilərsiniz. Yaxşı olar ki, bunu proses içərisində görüb bu günlərin sizi ən çox yoran o ağrı nöqtələrini görməsidir. Daha sonra şirkətin strategiyasında və ya sizin özünüzün də bir vizyonu varsa, əgər qərar verən bir şəxsinizsə, biz bunu daha yaxşı optimallaşdıra bilərik. Mütləq deyil ki, siz hər yerdə süni intellekt tətbiq eləyəsiniz. Bəlkə də hansısa bir proqram təminatı eləmək olar. Bəzən ümumiyyətlə görərsiniz ki, bir şeyi optimallaşdırmaq da olmur. Bunun özü başqa bir yanaşmadır. Biz burada şey deyirik, mənfəət-zərər analizləri deyirik. Məsələn, HR kimi gəldirsəniz ki, quru-quru düşünmədən filan yerə bir süni intellekt tətbiq, amma onun gedəcəyi nöqtəni, faydasını ölçə bilmirsinizsə, bəlkə də tuta bilər, amma bəlkə də sizi çox ciddi ziyana sala bilər. Bu, sizin nəyə oxşuyur? Bugün hələ də, yəni sərfəli olmaya bilər, dediyim söz odur. Bunun üçün də biz təklifi verəndən sonra həmişə deyirik ki, bunun bir fayda-zərər analizini də eləyin. Tamam, bu bizə 5000 manat illik bir fayda gətirir. Amma mənim süni intellekt tətbiq etməyim burada məndən 20.000 manat istəyir. Məsələn, yəni bu artıq nədir? Demək ki, bir bahalı bir şeydir. Ona görə də işin hype-ına qaçmadan, işin həvəsinə qaçmadan da
biznes ehtiyacına uyğun bir şey, ikincisi də ki, biznesi sərfəli olmalıdır bu şey baxımından. Məsələn, hələ də Nike-dır və digər geyim şirkətləri gedib Bangladeşdə nə görür? Məsələn, internetdə vursanız, onların həyat şəraitini görsəniz, çoxsu əllə və s. ilədir. Çünki orada full bir prosesi avtomatlaşdırmaq sərf eləmir. Yəni, adamların əl əməyindən, o verdiyi maaşla daha çox sərf eləyir. Çünki bu biznesmen də öz pulunu istəyir dünün qabağı, pulunu düzgün qiymətləndirmək istəyir. O avadanlıq, o avtomatlaşdırma tutaq ki, 300 min qabağa düşər, yəni 300 min yatırım eləyər. Amma avtomatlaşdırmasa şey eləsə, nə olar? Bu 300 mini xərcləmədən də orada istehsalatını elətdirsə, daha maya dəyər aşağı düşə bilər və o pulu başqa yerdə istifadə edə bilər. Yəni, işin burada iqtisadi səmərəlilik göstərən tabellik məsələsi də işin içində girir. Verdiyiniz hər bir təklifin aşağı yuxarı, yəni sahibkara, rəhbərinizə bu tərəfində yaxşı formada analiz eləyə bilməlisiniz burada. Xoşgün bəy, sual var? Yoxsa sizin suallarınız varsa mən cavab verim. Şey oxşayacaq, təlimə gedir yoxsa söhbət. Mən əslində burada ekranı şey eləyirəm deyə, mən ümumiyyətlə sizi görmürəm, ona görə telefondan da açmışam. Hə, o olmurmuş, o sizə daha əvvəl dediyim funksionallıq yox imiş hələ də. Ya, o görə, bunun elə problemi var idi yəni. Bəli, mən əslində bundan əvvəlki bəzi HR əməliyyatlarının avtomatlaşdırılmasında daha çox vacib olduğunu bəlkə də düşündüyüm. Bu, bəlkə də şirkətlərdə sırf HR-a kifayət qədər çox sual gəlir, özünüz də bilirsiniz də. Bu nə bilim, məzuniyyəti ilə bağlı olsun, ya da başqa bir hüquq vəzifə öhdəlikləri ilə bağlı olsun, nə bilim. Bunlarla bağlı məncə chatbotlar bəlkə yaratmaq olar. Bu düşünürəm ki, həm əməkdaş misal üçün bizdən eləyir, mən misal üçün müsahibədəyəm, namizədlə görüşdəyəm, hansı əməkdaşın da işdən təcili çıxmalıdır, amma bir sualı var, işdən icazə kağızı ilə bağlı olsun, ya nə ilə bağlı olsun, və ümumiyyətlə icazə ala bilər yoxsa yox, amma bu ilə bağlı demək olar ki, məni 40 dəqiqə, 45 dəqiqə gözləyir. Yəni, əslində belə bir tool olsa ki, o girsə ya saytdan deyim, ya nə bilim, haradansa daxili bir sistemimiz varsa oradan, o chatbot-a sualı versə, o ona cavabını versə və ya elektron sənədi ona göndərsə, bəlkə də bu həm əməkdaş baxımından, həm də HR baxımından kifayət qədər faydalı ola bilər deyə düşünürəm. Amma bilmirəm, ümumiyyətlə bizdə bunu tətbiq edən şirkətlər varmı? Yəni, siz görmüsünüzmü? Bu kimi HR-a, yəni bu təkrarlanan, yəni bu əməliyyatları dediyim kimi, avtomatik cavablamaq üçün bir sistem quran şirkət varmı bizdə? İnterviyunu bugünlərim avtomatik üzə baxıb da bunun ruh halını verdiyi cavablar da analiz edib pozitiv cavab verdi, negativ cavab verdi. Burada artıq müxtəlif texnologiyalar işin içində gəlir. Məsələn, bugün həm Azərbaycanda bir startup var, Conscreen olmalıdır, belə bir şey olmalıdır. Amma xaricdə bu startup çoxdur. Süni intellektdə intervyunun istifadə olunan şey çoxdur və avtomatik ATS-in içərisində bir parçasıdır orada. İki cür texnologiya gəlir onun içərisində. Bir üz tanıma, bir də ki, onun dilini anlama və sonra da sizə bir bunun haqqında rəy verir artıq, yəni generated AI istifadə edirlər. Yəni, demək, nəyə gətirəm? Bugün var, istifadə edən şirkətlər də var, belə proqramlar da var. Azərbaycan da bunu yaratmağa çalışır artıq prosesin şey tərəfindən. Məsələ burada demək istədiyim, şey gətirmək istədiyim nöqtə, bax, siz o bir ehtiyacı hiss doğrumu? Ki, belə bir şey olsa, bax, əslində o bir solution həllidir, yəni həll dediyimiz bir şeydir orada. Mənim belə bir problemim var, bunu necə həll eləyə bilərəm? Belə bir şey olsa, avtomatlaşma nə ola bilər? Bunu deyəndən sonra artıq siz baxırsınız, dünyada belə bir proqram varmı? Bunun müxtəlif, məsələn, şeyləri var, platformaları var dünyada. Yəni, top HR, məsələn, filan-filan işi görən HR varmı, şey, ümumiyyətlə, startup platformalar, texnologiya platformaları da var, Nasdaq-ın özündə olsun, Crunchbase dediyimiz platforma var. Burada search edib də bu həlli verən proqramın olub və ya həllin olmadığını görə bilərik. Hə, ikinci bir yol var ki, bu kənardan alma yoludur. İkinci də var ki, bunu yarada bilsə özünüz yaradın. Hansı ki, çox xərcli bir prosesdir bunun üzərində. Var yəni, yəni onun dediyiniz şey var bu formada. Mən həm bu dediyiniz məlumat çox faydalı oldu, həm də əslində başqa HR-ın bu əməliyyat tərəfi ilə bağlı əslində sualı ünvanlamışdım. Ki, mən misal üçün HR olaraq hansısa görüşlərdə ola bilərəm və ya ofisdə olmaya bilərəm və ya rəhbərlə görüşdə ola bilərəm. Amma bu əməkdaşların sırf insan resursları ilə bağlı hansısa sualları ya dediyim kimi ərizə yazmaq istəyir və ya öz məzuniyyəti ilə bağlı sualı var. Bu ilə bağlı deyək ki, adam 40 dəqiqə, 45 dəqiqə gözləməli olur. Və ya mən HR olaraq kimisə qəbul eləyəndə sırf bu prosesi başa salmaq üçün kifayət qədər vaxt, bəlkə də 15 dəqiqə, 20 dəqiqə. Məzuniyyətə çıxmağı mı? Məzuniyyətə çıxmağı mı? Misal üçün, məzuniyyət və bu kimi başqa suallar. Bu əslində HR-ın kifayət qədər vaxtını alır da. Bu kimi şeyləri, məsələn, bugünlərin biz bunu növbəti etapda indi özümün də yaratdığı bir HR texnologiya var, sonda onu da deyərik.
Bəli, chatbot texnologiyalarından sonra çox rahat etmək olar. Hətta bugünkü OpenAI-nin ChatGPT API-larından da istifadə edib sıfırdan bir süni intellekt texnologiyası yaratmaya keçir. Bu çox baha deyil bildiyim qədərilə. Bu gün artıq çox ucuzdur. Məsələn, mən 4-5 il əvvələ kimi çox ciddi narahat idi. Süni intellektin gələcəyini görürdüm. Amma süni intellekt yaratmaq yoldaş da çox çətin idi. Çünki arxada çox böyük bir data olmalıdır və bu datanın hər zaman sizə, yəni onun bir çox ciddi bir server problemi də var ha, yəni. Əslində çox rahat gəlir bu günlərin bizə bir ChatGPT bir dənə bu sual yazırıq, amma o sualın arxasında biz siz nə qədər bir enerji gedir. Yəni onun necə ki bir əvvəllər şey var idi. Google-da search eləndə dünyada nə qədər bir enerji itirdik deyə bir şey eləmişdir. Yəni ChatGPT-də verilən bir suallar cavab verilməsi çox ciddi bir enerji aparır onun tərəfində. Yəni var, bu texnologiyalar burada şeydir istifadə olunur. Yəni ChatGPT texnologiyasından da istifadə edib onu yarada bilərsiniz. Heç bir şeyə ehtiyac yoxdur. Yəni artıq sağ olsun bu OpenAI və ya onun kimi şirkətlər. Çünki bu kimi texnologiyalar bütün insanlığın ehtiyacı olanlar, onlar da bunu çox qəşəng anladılar. Sanki bir alət kimi bu dil modellərini inkişaf elətdirdilər. Başqa sualım yoxdur ki, Slide. Bir dənə Seymur Əhmədzadə bir sual vermək istəyirdi. Seymur bəy buradadırsa sualını verə bilər. Ya da yığışdırır desən əlini. Sağ tərəfə baxıram, sağ tərəfdə də xüsusi bir... Var idi, siz sual verdi, sonra getdi. Küçüb getmədi. Mən qabaqladım onu Seymur bəy. Küçüb getmədi, Seymur Əhmədzadə buradadır. Qayıtsaq şeyə. Bu dediyimiz şeydir. Bu bir araşdırmadır. Yəni Gartner Soruq şirkətinin elədiyi bir araşdırmadır. Məncə aşağı yuxarı bunu bu gün başqa insanlara da soracaq, çox vaxt bunu deyəcək. Yəni 63% daha çox bunun səmərəli istifadə edilməsini istəyir. Keçək zəhmət olmasa. Ekranı keçsək dəyişmir. İndi Neyman bəy, sual var yoxsa? Neyman bəy, buyurun. Yəni mikrofonu açıb danışa bilərsiniz. Əliniz dəydi sadəcə yoxsa? Səs gəlmirsə elə başa düşəcəm. Süni intellekti anlamağa çalışdıq. Süni intellekti anlamağa çalışdıq. Aşağı yuxarı ümumiyyətlə innovasiyanın ehtiyacı, bir şirkətdə rəqəmsallaşmanın ehtiyacı və ya da hansısa bir innovasiyanın gətirməsi ehtiyacın şey deyil. Və indi baxaq görə süni intellekt şirkətlərdə ən çox harada istifadə olunacaq və ən az və ya da gec girəcəyi, tez girəcəyi deyilikdə. Bu ara bunun özü də bir qorxulu və ya hype bir sual oldu ki, süni intellekt hansı sahələrdə gəlib vəzifələrini alacaq, hansısaları almayacaq və bunun da çox ciddi bir debatlar və müzakirələr getdi prosesin içərisində. Tez girəcəyi sahələr, yenə deyirəm, əl əməyi ilə bağlı olan şeylərə, fiziki olan şeylərə aşağı yuxarı tez girəcək. Çünki bunu çox ciddi avtomatlama şey var və bunun ehtiyacı daha çoxdur. Çünki çox ciddi vaxt və pul aparan bir proseslər bunun içərisindən. Fiziki proseslərə yenə deyirəm, süni intellektlə robotlaşma girəndə, əgər orada rəqəmsallaşma imkanı vermirsə, orada demək ki, robotlaşma. Bu gündən robotlaşma ilə süni intellekti birləşdirənlər də var. Hansı ki, adam müstəqil bir qərar verir insan kimi də yəni. Təkrarlanan dedik, koordinasiya edən dedik, sadə proseslərdə istifadə olunub gedəcək şeyin içərisindən. Bu sadə proseslər nədir? Onu izah etməyə çalışım. Onun sağ tərəfində görəcəksiniz, situativ dinamik proseslər deyirlər. Əgər bugünkü etibarda, bugünkü dünyada belə çox situativ bir şey ki, məsələn, həll eləməyə çalışırsan, çox orada bir situativ bir analiz eləməlisən. Çünki o anda həmin insanın xasiyyətində toxunan, həmin biznesdə bir yaranmış bir vəziyyət şey ilə bağlı. Bunu bugün süni intellektin həll eləməsi bir şeydir. Çünki süni intellektin əslində bugündən arxasındakı məlumatların çoxu ümumi məlumatlardır. Bütün internetin məlumatlarını götürür və 70-80% ortalamayla sizə cavab verməyə çalışır. Məsələn, bir faktla bağlı internetdə 100 dənə məlumat var. Süni intellekt arxada bunu analiz edir və 70-80% doğrulu faiz nədirsə ona uyğun gətirib sizə verir. Amma bəzən məsələn Azərbaycanın ən kiçik bir yerində bir dənə bir şeyin həllini tapmağa çalışırıq. Orada məsələn bəlkə də doğru cavabı verməyə bilər. Çünki əlində o qədər data yoxdur. Yəni o data yoxdur. Demək ki, həmin andakı çox situativ, fərqli-fərqli dəyişənlərdən ibarət insana toxunan, həmin anda fərqli bir kitlənə addım atmasın, kritik şeyini süni intellekt çox cavab verməyə bilər. Məsələn, ona görə bunu nümunə götürməyə çalışsaq,
məsələn, consulting tərəfini hələ də düşündürək şey eləyə bilmir. Çünki consulting həmin anda işçinin, rəhbərin vizyonundan, yanaşmasından, şirkətin biraz qabağa getməsindən və s. şeyindən, yəni nöqtə atışı həlli süntetik gündəmi verə bilmir. Çünki o Azərbaycanın hələ tam datası yoxdur. Bəlkə də bir yerdən sonra verə bilər. Azərbaycanın əlində çox datası yoxdur. Bu adamın haqqında hara gedəcəyinə bir datası yoxdur. Ona görə də orada consulting adamın məsələn verdiyi fikir və şey süntetikdən daha keyfiyyətli ortaya çıxacaq şeyindən. Məsələn mən öz nümunəmin üzərindən getsəm, Hirponu biz yaradırıq. Hirpo bizim yaratdığımız bir texnologiyadır. Avtomatlaşmış performansın idarə edilməsi həllərini verir bizneslər üçün, böyüyən bizneslər üçün, kiçik orta bizneslər üçün. Orada bir həllimiz vardır. Siz bizə sadəcə departament və işçi sayını deyəndə sizdə aşağı yuxarı hansı tip vəzifənin olduğunu və bu vəzifələr üçün senior, junior level daxil olmaqla hər birinə uyğun top 5 soft və top 5 hard skillslərin verilməsini təklif edirik biz. Siz onu götürdünüz, biraz uyğunlaşdırıb artıq performansın dəyərləndirilməsi sistemini avtomatik sürətli formada yayılmasını istəyirik. Əslində biz orada consulting formada dizayn edirik elə bir orada. Məsələn, süni intellektin onu şey eləmək olar, bu unpin edirik burada, söhbət həll olunur. Hə, mən məsələn ChatGPT-ni yoxladım, ChatGPT-nin texnologiyasını və istədiyim şeyi mənə vermədi. Çünki nədir? Mən deyirəm ki, Azərbaycan üçün, filan industry üçün, filan şirkət, filan departament, filan vəzifə üçün top soft 5 və top hard skill verin. Çünki bu sektorun haqqında məlumat çox da yoxdur. Bugün aşağı yuxarı yenə bir verməyə çalışır, amma mən bu sahədə bir consulting olduğu üçün Azərbaycanın bu sahədəki bir vəzifəsində hansı bir bacarıqlar təyin edilməyəcəyi üçün gördüm ki, çox da doğru deyil. Yəni, doğru payı azdır oradan. Qayda bilərik bizim slayda. Mən slaydım getdi. Sual var, çatdım. Yəni, sadə prosesləri çox daha rahat formada eləyə bilər. Məsələn, bir insanın sual verməsi, ona cavab verilməsi. Bu, sadə bir prosesdir bunun içərisində. Çox rahat gedib şey eləyə bilər. Hər hansı bir imzanın atılması, bunu rəqəmsallaşdıra bilər və bir şey də verə bilər. Yəni, bu, chatbot texnologiyaları daha moddur bunun içərisində. İnsan resursları sənədləşməni. Təkcə, burada süni intellekt deyim, innovasiya deyim. İnsan resursları sənədləşməni dediyim burada hansıdır? Performans sənədləşməsi, ümumiyyətlə bu kimi şeylərdir, yayla bir. Məsələn, sağ tərəfdə qeyd eləmişik ki, gec girəcəyi yerlər var orada. Bu nədir? Xüsusilə qanunvericilik proseslərinə. Məsələn, bu günlərim insan resursları tamamilə full rəqəmsallaşa bilər. Amma halbuki bu günlərim əmas sisteminin verdiyi dövlətin qanunverici şeyinə görə biz o əmas sistemini full avtomatlaşdıra bilmirik. Çünki orada sənəd artıq buradan imza atılmalıdır, bu şey eləmə edilməlidir. Dövlət hələ də tam əmək müqaviləsini tam rəqəmsal qanuni hüququ hesab etmir. Bu kimi şeylər artıq innovasiyanın girməsini bloklayır. Şey baxma, yəni full şey eləmir də onu innovativ şeyə yanaşmasını istəmir və ya da ki bloklayır deyə bilər orada. Bu kimi halda qanunvericilik tərəflərinə çox da girə bilmir. Məsələn, əvvəllər banklar 100 dənə sənəd elətdirirdi. Bunun ən böyük problemi texnologiya mı yox idi və IT-miz mi yox idi? Yox, var idi. Sadəcə olaraq qanunvericilik o sənədləri rəqəmsala keçirmə icazəsi və ya da ki hüquq bazası olmalıydı ki, onlar da götürüb neynəsin onu? Avtomatlaşdıra bilsin, rəqəmsallaşdıra bilsin. Artıq bu günlərim çox rahat formada bir kreditdə gedib, nə eləmək olar? Bütün application üzərində nə eləmək olar? Çünki artıq səndən icazə istəsə və sən ona təsdiq versən, sənin kredit gedib indeksini və ya da ki reytingini öyrənir, ona uyğun sənə düşür, düşmür, öyrənir, eləyir və s. Nə olmuş olur burada? Artıq bir avtomatlaşım da olur. Sonra gəlirin varsa, gəlirini yenə EGOV-dan avtomatik götürür oradan, maaşını və şirkətini, ona uyğun yenə bir qərar çıxarır və sənə düşür, düşməyəcəyini sənə eləyir, bildirir. Çox sadə bir şey, bu alqoritmadır bunun həlləsində. Amma yenə mövcud qanunverici buna icazə verdiyi üçün artıq bunu çox rahat formada eləyirlər. Bir də ən önəmli şey hesabatlıq, məsələn, insan resurslarının süni intellektin tez girəcəyi. Bu günlərin bir datanı analiz etmək, bir soru. Məsələn, sorğunu yaradıb insanlardan cavabı almağa da çox da girə bilməyəcək. Çünki nədir? Kimsə bu məlumatı daxil etməlidir. Amma daxil edilən məlumatı avtomatik hesabatlığını tərtib etmək, bu süni intellekt üçün böyük bir şey deyil. Bu günlərim hətta bunun özünün qrafikasını hazırlanmaq, qrafikanın içərisindən mənə bu datalar nəyi deyir demək belə, məsələn, çox ciddi bir bacarıqdır da. Halbuki
bu çox böyük bir şey deyil. Yəni hesabatlığı çox sürətli bir formada avtomatlaşdıra bilər. Halbuki biz bir hesabatın yaradılmaq üçün saatlarla vaxtımız gedir. Yəni əslində insana lazım olan bu hesabatın sonundakı qərara gətirib çıxara bilməkdir. Yəni, demək ki, bax burada insan faktorunu nə etmək olar? Rəqəmsallaşdırmaq olar. Süni intellekt bunu eləyə bilər. Məsələn, biz Hirpo'da ikinci yarım ildə bunu etməyə çalışacağıq. Hətta birinci bir dəyərləndirmə oldu sorğularla, yəni işçilərin bacarıqlarla bağlı, bəlkə də bir yerdən sonra məmnuniyyət anketi qoyduq orada. İnsanlar ona cavab verəndən sonra insanların ən böyük dərdlərini, hansı departamentdə aşağı-yuxarı hansı ancaq problemin olduğu, ən yaxşı olduğunu olduqda bunu hesabatda çox rahat çıxaracaq. Çünki artıq bir də HR-ın hesabatlıq yaratmasına ehtiyac yoxdur çox da. Sənə lazım olan şeyləri ona deyirsən, hətta sənə fərqli cürdə bir hesabat çıxara bilər. Yəni imini bunun istədiyi şeyi çıxarmağa ehtiyac yoxdur. Sən desən ki, mən bu formada departamentlər üzrə görmək istəyirəm, onun altında bunu eləmək istəyirəm. Generative AI məntiqidir bu. Yəni orada da süni intellekt sizə verəcək, oldu mu? İkincisi də gəlsək sağ tərəfin izahına da ki, gec girəcək sahələr hələ ki süni intellekt buna toxunmur, həm toxuna bilir də sadəcə insanlar bünyələrin çox da güvənmir buna. Bu nədir? İnsani münasibətlərə, hissləri doğulan, toxunmayı gərəkdirən şeylərdə robot və ya süni intellekt rəqəmsallaşma çox da girə bilməyəcək. Amma bu günlərin deyim ki, bunun üstündə də texnologiyalar var. Çünki bunun özü də bir problemdir ki, hissi və insani şeylər, hətta robotik girlfriendlər də, nə bilim, bu formada bir şeylər də var da. Çünki biz deyirik ki, HR business partnerin ən çox elədiyi bu formada gedək, təklif eləyək, məsələn, dediyi şeylər avtomatlaşdıracağıq. Amma bir yerdən sonra bəlkə də HR business partnerlərin ən böyük elədiyi şey insanların duyğuları ilə, münasibətlərin, kommunikasiyasının ciddi qurulması ilə üzərində işləyəcəkdir. Bəlkə də ən böyük rolu o olacaq bu şeydən. Artıq HR texniki bilgi verə bilməyəcək. Çünki HR texniki bilgini süni intellekt line managerinə, bölmə rəhbərinə bəlkə də verəcək. Ki verir artıq bunu şeylə. Amma o insanın insanla toxunması, o sosial varlıq olması, toxunmadan hər robota güvənin, yəni emosional güvənin tam da formalaşmadığı bu dünyada süni intellektdəki bəlkə robotlaşma gec girə bilər. Amma yenə deyim ki, bunun arxasında da artıq işləyən bizneslər, texnologiyalar var. Keçə bilərik Coşkun bəy. Burada sual var yoldaşlar. Fikrinizi bildirə bilərsiniz. Bunlar mənim fikirlərimdir, gördüyüm və ya da ki, dünyada gedən gedişatlarla bağlı bir şeydir, amma tamamilə tərs bir arqument də deyə bilərsiniz, onu müzakirə edə bilərik. Tamam. Mən özüm bir qeyd belə başa düşdüm sizi danışdığınızdan. İndi daha çox sual, indi özünüz də başda vurguladınız. Ümumiyyətlə, bu insan restorana nə qədər təsir edəcək də? Yəni, burada biz danışdıq ki, bəzi təkrarlanan işləri elə bir ki, əvəzləyəcək də süni zəka. Amma o işləri görən adamlar işsizmi qalacaq da, misal üçün, bu daha çox sualdır da. Amma mən dediyinizdən belə yola çıxdım, özümdə də qeyd apardım. Onda belə başa düşürük ki, əslində o vaxtı at arabası sürən at arabası sürürdü və sürücü idi, kimlərisə aparırdı. Maşınlar istehsal olundan sonra maşın sürməyə başladı. Yəni sürücü olaraq qaldı. Və ya rəssam o vaxtı da rəssam idi, amma misal üçün onu deyək ki, divarda çəkirdi. Vərəq çıxartdılar, vərəqdə çəkməyə başladı. Sonra iPad çıxardılar, iPad-də çəkməyə başladı. İndi bilmədə rəssamə çıxmır. Belə mi başa düşürük ki, əslində insan resursları sahəsinin yerini ya da misal üçün kadr inzibatçılığının yerini süni intellekt almır. Amma bilik bacarıqlarında tələb olunan səriştəlikləri dəyişikliyi baş verir. Təbii, bu ümumiyyətlə şeydir də, əvvəllə dediyimiz kimi at arabası vardı, sonra istər-istəməz özünü uyğunlaşdırır. İnsanın belə bir şey var ki, adaptasiya eləməlidir özünü, yoxsa həyatda qalmaq üçün insan özünü adaptasiya eləyir. Yəni, bu tarixin belə formalaşıb, belə bir. Əvvəl filan şey eləyirdi, indi o silindi, getdi, üçün eynəməyəcə artıq. Həyatda qalmaq üçün minim bir şey gecək. Bu həyatda qalmaq üçün yadatması eləyə bilər şey baxımına, o ayrı məsələ. Amma gəlib desəz ki, məsələn, HR-a hansı formada şey, bəlkə yenidir, mən dediyim qanunvericilik bu şey, bəlkə dövlət bir qanun çıxara bilər, deyirlər ki, full bunu rəqəmsallaşdırın. Okey. Bu artıq bizə şey verir ki, tamamilə bunu süni intellektdir. Amma HR-ın gözəl bir şeyi var ki, HR və ya da ki, bu insani münasibətlərə toxunan bir tərəf olduğu üçün bəlkə də çox da süni intellekt tərəfinə girməyə bilər. Yəni, o dediyim o hissələr var, deyə orada baxın. Mənə görə gələcəkdə, yəni gördüyüm təxmin budur ki, biliklə bağlı nə varsa bunu avtomatik süni intellekt həll edəcək. Yəni, bu günlərin biz filan kəs savadlıdır deyib, ondan gedib biz məlumat alırıqsa, o adam yox olacaq şey baxımından.
Məsələn, hüquqi danışmanlıq şey də, hətta bizim əmək AI, yəni yeni yaratdığımız bir təhəl var idi, əmək AI. Nə idi o? Qanunvericilik inzibati xətalar məcəlləsini nəyi verdinsə, sənə verirdi o cavabını o şey baxımından. Gördünüzmü? Bilik əsaslı olan hər şeyi artıq süni intellekt demək olar ki, avtomatlaşdırıb. Bəli. Hə. Amma yenə deyirəm, situativ qərar və s. orada fiziki qərar asıllığı varsa, insan məkinə şey, məsələn, mənə görə hüquqşünas modelini götürsək, hüquqşünasdan məsləhət alma avtomatlaşacaq. Amma hüquqşünasın məhkəmədə kimisə müdafiə etməsi, həmin anda müəyyən bir şey verməsi və s. verməsi, bu bir müddət gedəcək. Bunun üçün, çünki situasiyadan çox ciddi bir asıllığı var, duyğular üzərində oynaya bilər. Hələ ki, insan dünyada prosesləri qərar verən insan olduğuna görə, yəni o matrisdəki şey modelinə kimi hələ getmirik, şey eləmirsə, demək ki, manipulasiya edərəkdən də insan bu bacarından istifadə edib bir yerə dura bilər, bu ayrı şey. Amma gəlsək eyni nöqtəyə, əslində mən o çox da xoş deyil ki, insanın çox qəşəb bir xüsusiyyəti var. Nədir? Düşünə bilmə. Biz düşünə bilməyimizi tarixən biraz pastlatmışıq. Zəka tərəfinə, yəni kim yaddaşı daha çox güdür, o avtomatik cavab verir. Bunu elə bir böyük insan kimi baxmışıq. Süntürək bu ideyanı qırdı. Sən üçün insan beynini yəni server kimi istifadə eləməli deyil də, düşünməyə daha çox vadar etməlidir. Lazım olar məlumatı Google-a və ya başqa süntürək yazan sənə deyər. Amma o məlumatı götürüb başqa harası istifadə etmə, bununla bağlı başqa-başqa şey etməyə artıq insan bunu düşünməlidir. Yəni, düşünən varlığı olduğumuzu davam etdirsək, məncə bizim iş problemi olmayacaq yəni bundan sonrakında. Amma bu süni intellekt görəsən, insana xas olan mənfi xüsusiyyətlərin qarşısını ala bilirmi? Yəni, nəticə etibarilə bu bir datadır və o datanı ötürəndə insandır. O, bugünlərin süni intellektçilərin ən çox qorxduğu sadə, dünyanın qorxduğu bir şeydir, etik deyirlər ona, süni intellektdə etika deyirlər. Bugün insan xislətində o şey vardır, insan dayananda geriyə gedən varlıqdır, amma robot necə bəs? Hətta bugünlərin əslində süni intellektlərin yaralı, bu böyük dil modellərin yaralı yeri odur. Çünki biz robot, yəni nəticədə bunu biz yaratmışıq, elə bir, doğru mu? İnsan yaradır. Onu bizdən manipulasiya edə bilərik. Ona görə də bugünləm etika normalar çıxarmağa çalışırlar şeyin içərisində, süni intellektin içərisində. Nədir? Süni intellektdə hətta insandan ona səhv məlumat gəlib, birli-birli kirli məlumat gəlsə belə, süni intellekt onun pis bir şey üçün istifadə etməməsini istəyirik. Amma fikirləşin, bugünləm əslində süni intellektdə mən düşün, elə bir 10 dənə məlumat var, 5-ini 6-ını bilə-bilə səhv yazmışıq sistemə. Süni intellektin işi bunu analiz edib sənə nəticə verməkdir. Amma xətalı nəticə verəcək. Bəli. Yəni, bu deməkdir ki, insan ciddi formada manipulasiya edə bilərdir proses içərisində. Bəli, elə demək istədiyim odur. O, yəni o verdiyi məlumatın doğru olduğunu ya da səhv olduğunu, ondakı yəni ən çox məlumat hansıdırsa, elə ki, belə deyim, bir məlumat var və ona zidd olan 10 dənə məlumat var. Elə ki, onu daha çox ön plana çıxarır. O bir modeldir. O bir modeldir, bir modeldir. Biz ona tanıda bilərik ki, bu şey olsa bunun nəticələri pis ola bilər. İnsandan insandır da. İnsanlar onu sənə səhv versə belə, bunu eləmə. Bax, bunu deyə bilərik biz robota, machine learning-ə. Çünki machine learning bunu tanıya bilər, çünki öyrənir prosesin içərisindən. Məsələ budur ki, bunu yaradan robot adamları bunu eləmək istəyirlər yoxsa yox? Necə də bunun testingini aparıblar, simulasiyasını edirlər. İki dənə robotu qabaq-qabağa qoyublar. Bugünlərin əslində bizim gördüyümüz süni intellekt, süni intellektin 10% və 20%-dir. Bax, süni intellektin bir yerə gəlmə baxımından deyirlər. Bugünlərin əslində biz əmr veririk, süni intellekt onu bizə verir. Yəni bizim üçün bir şey yaradır da. Amma bugün süni intellekt bizim üçün bir qərar vermir. Yəni, izah elə bildim bunu. Bugünlərin bizim yerimizə gedib bankdan bilet almır, bankdan kredit almır, bugün bizim yerimizə bir pul ödənişi eləmir və s. eləmir, bizim yerimizə bir dostumuza bir mesaj göndərmir tamamilə. Sadəcə bugünlərin bizim üçün asistent rolunu oynayır süni intellekt bugünlərin. Amma fikirləşin, bu səlahiyyəti ona versək, nəticə hara gedə bilər, çıxa bilər. Bugünlərin bunu bir neçə dəfə test eləməyə çalışıblar və yenə arxadakı məlumat kişiliyinə görə, çünki süni intellekt bu pattern dediyimiz cığırlar və s. tapır. Yəni çox xaotik bir şeylərə kim çıxıb və hətta bir neçə dəfə bu testləri dayandırıblar elə bir. Və bunu bəli. Artıq etik tərəfindən inkişaf etdirməyə çalışırlar. Etik bu düşünürəm, bəli, bu düşünürəm ki, misal üçün sizin qeyd elədiniz, o performans menecmentdə daha uğurlu olar süni intellektin tətbiqi də. Amma indi
birinci başladığı daha çox işə qəbuldur da. Birinci demeyim, birinci təbii ki bu avtomatlaşdırmada, operationda başlayıb, amma ikinci də deyək ki işə qəbulda başlayıb da, bu süni intellektin tətbiqi də. Elə mən düşünürəm ki, amma əslində ən böyük uğursuzluğu elə işə qəbulda bəlkə eləyə bilər. Çünki orada, misal üçün, gələn 7000 dənə CV-ni analiz edir. Ya da deyək ki, CV analizindən getmir burada söhbət. Daha çox, indi bilirsiniz də, bəzi şirkətlər var ki, qlobalda, ümumiyyətlə onlar video müsahibə edir, hansı ki, orada əslində HR nümayəndə çox da rol oynamır. Video onun öz bədən dilini olsun, ya da verdiyi cavablar olsun, harada doğulub, hansı şirkətlərdə çalışıb. Elə bir buradan bir simulyasiya edir ki, misal üçün, bu adamı sənin şirkətində uğurlu olma ehtimalı bu qədərdir. Amma o burada sadəcə bir şəxs olduğu üçün, burada uğursuz olma ehtimalı daha çoxdur mənə görə. Hə, bu o kimi proqramları qeyri-etik, o üstün intellektin qeyri-etik olaraq tətbiq edilməsi deyik də biz ona. Çox maraqlı bir şey. Yəni necə ki bundan 30 il əvvəl internet çoxalanda, məlumatlar artanda hansı tip bizneslər və ya da ki ehtiyac yarandı bir yerdən sonra, çox məlumatlar yarandan sonra kiber təhlükəsizlik ortaya çıxdı, anlaşılır çıxdı. Bu günlərimdə bu saxta süni intellekt tərəfindən yaradılmış tətbiqlərə tapılan, arxada süni intellekt tapan xüsusi proqramlar, applicationlar, tətbiqlər ortaya çıxdı. Necə ki, o antivirus kimi, cyber security kimi. Artıq bu, məsələn, İsrail'də mən bunun şeyini görürəm, artıq startupların görürəm. Məsələn, şey kimi, necə ki, plagiat var idi əvvəllər, anti-plagiat deyirdi, elə bir. Süni intellekt tərəfindən yazılan şeyləri belə avtomatik detekt edir. Yəni, belə artıq proqramlar software ortaya çıxdır. Yəni, o cyber security, yəni bunun şeyi varsa, qeyri-etik tərəfi də gələcək. Bu qeyri-etik tərəfini tutan etik platformalar da gələcək. Çünki bu ehtiyacdır. Bunu kimsə görür və düşünür ki, arxada, hətta bununla bağlı bir neçə şirkətlər də artıq şey eləməyə çalışdı ki, məsələn, Instagram şey elədi, bunu tuta bilmirdi, bilməm nə eləyə bilirdi, bunun süni intellektin yaradılmadığını mənə göstər, denən. Demirsən sən, mən tutsam, sən bloklaya bilərəm, şey eləyə bilərəm, deyə. Çünki orada insanlara aldatma şeyi vardı, çünki süni intellektdən insan yaradılırdı, şey elədi və insanlardan pul istənilir. Halbuki sən onu tuta bilmirdin, bu insandı, hətta bu video falan da gəlsə, ümumiyyətlə tuta bilməyəcəklər. Deepfake dediyimiz bir şey var. İnsanı səni mənə götürür, sanki biz oradaymış kimi video yaradır. Bunu yalnız ona zid formada inkişaf etdirən ayrıca bir süni intellekt proqram təminatı onu tuta bilir orada. Yəni bu olacaq, amma ona qarşı bir bizneslərdə ortaya çıxacaq. Bu insan gərəyi bir şeydir bu. Antivirus kimi elə bir. Keçək bir dənə aşağı gəlin zəhmət olmasa. Hə, bunlar mənim gördüyüm bəzi süni intellekt və avtomatlaşma həlləridir. Bu üçü məsələn İsrail'də gördüyümdür. Təbii ki, bunlardan daha böyük bir bünəm süntilik həllər var. Yenirəm, məsələ burada ehtiyacın görülməsidir və bu ehtiyacı uyğun durub nəyin yaradılması və ya tapılması və istifadə edilməsi. Məsələn, Hired Score neyinir? Bu günlərin biz şirkətə bir namizət lazım olsa, biz götürüb HR neyinirdi? Onu axtarmağa başlayırdı, CV gəlirdi, CV düzgündəsə düzəldirdi, şey edirdi, LinkedIn-də axtarır, müxtəlif resurslarda axtarır, doğru mu? Çox şey formada. Hired Score süni intellektlə sən bir adam axtarmayanda deyəndə, tələbləri yazanda bütün şeyi, interneti, LinkedIn-i, əlində olan bazasını, hər şeyini sənə çox sürətli formada bir namizəd tapan bir şeydir, platformadır. Azərbaycanda bunun bənzər eynisi formasını biraz daha modelini, biraz daha interview tərəfindən yaratmaq çalışdır. Canscreen, Sabah Hub-ın içərisində bir proqramdır burada. Bob da bildiyimiz proqram təminatıdır. Proqram təminatıdır. Amma Bob kiçik-kiçik şeylər eləyir, süni intellektlər əlavə eləyir. Məsələn, Bob bir növ SAP, SAP-dir, Oracle-dır. Yəni, Yahudların və ya da İsrailin özünün istifadə etdiyi şeydir, SAP və Oracle kimidir. Fərqli inteqrasiya etdiyi modullar da var, amma Bob bir növ çox güclü formada gedir və 200 milyon dolaraq da bir yatırım almışdır. Yəni, dünyanın artıq bir neçə azıbanı və bir neçə dənə international olan şirkətlərdə istifadə edir. Glot da eyni formada, Hired Score kimidir. O sadəcə, yenə də sadəcə onun elədiyi namizəd tapmada və əlaqələndirmədə, matchmakingdə çox istifadə edir. Ha, bu da bizim Hirpo-dur. Yəni, mənim özümün yaratdığım, bizim komanda olaraq yaratdığımız. Hirpo dediyim kimi, performance management, sərişdə və hədəfləri idarə edib qoymaqla orada görürsünüz. Amma biz bunu əlçatan edirik. Bunu özümüz yaratdığımız üçün bu Hirpo-nu. Məsələn, bir gün SAP Oracle 100 min dollarlar və ya 50 min dollarlar, amma bizim maksimum 200-500 işçisi olan şirkət üçün bir illik pulu da 6300 manatdır. Bir, həm burada bu problemi həll eləməyə çalışmışıq. İkincisi də ən böyük problem bu günlərin performans prosesinin olması, düzgün performans demirdiyin şirkətin olması üçün gedib konsultunda da və s. çox ciddi pullar xərcləyirlər. Biz orada bax avtomatlaşmış hər təklif edirik. İkinci yarım ildə bura süni intellekti də gətirəcək. Çünki artıq 20-dən çox şirkət istifadə eləyir.
Bir de var, süni intellekti birdən-birə yaratmaq olmur. Əlbəttə çox ciddi böyük datalar olmalıdır. Artıq nədir? Siz bizə sadə bir-iki dənə məlumatı verərəklə biz sizə hansı tip org chartın, bunun bu departamentə, bu vəzifəyə, bu title-a uyğun hansı top 5 hardın, top 5 softun hansı olacağını və hətta KPI də gətirmiş ki, bu vəzifə üçün hansı top 5 KPI-ni də tətbiq edəcəyini təxmin edirik biz sizə. Yəni edirik biz. Və siz onu götürürsünüz. Bununla da bu günlərin biz belə bir plan eləmişdi. Bir performance management dizaynı eləmək 100 nəfərlik bir şirkət üçün kontratın 3 ay vaxtını alır. Biz bu 3 ayı 3 saata salmağı hədəfləyirik. Bu belə bir inqilabı və ya bir həll formaya gətirmək çalışır və çox rahat formada bunu idarə edə bilərsiniz. İstifadə edilə bilər hər kəs. Onu deyim ki, performance management dəyərlətmə təlimində də, HR option-da da və ya başqa digər yerlərdə bu təlimdən keçən adamlar bunun proqramı istifadə etməyi də öyrənəcəklər aktiv formada, yəni bizneslər üçündür və gələcəkdə bunu alsalar da güzəşt təkliflərimiz olacaq tərəfimizdən yəni. Bununla deyib əslində yekunlaşdırmaq istəyirəm. Suallar varsa suallara keçə bilərik. Yəni yoxsa deyirəm həllər çoxdur. Bunu siz də yarada bilərsiniz. Bunu internetdə vursanız tapa da bilərsiniz. Bunlar mənim gördüklərim süni intellekt həlləridir yəni. Danışan yoxdur. Okey, mən sağ tərəfə baxmaq istəyirəm. Əslində mövzu suallara baxacağam, amma mövzu elə mövzudur ki, həm əhatəli mən düşünürəm ki, danışdınız, vurğu elədiniz, həm də çox da sual çıxacaq bir mövzu deyil, bunu tətbiq eləməyən biri bu ilə bağlı bir problemi əslində tapıb bildirə də bilir. Mən düşünürəm ki, bəlkə ona görə sual yoxdur. Aynı xanım sual vermək istəyir. Kimsə əl qaldırdı, amma əl getdi məndə, hal-hazırda görmürəm. Doğru, əli qaldı, sonra qaçırlar, belə bir şey var. Sualı olan var? Ya... yox, mənə bu yanlışlıq, nə oldu? Hə, ya like eləmək istəyirlər, ona görə əli şərəsiniz elə. Hə, elədi. Okey, görürüz. Çox sağ olun diqqətli məlumatınıza görə. Hə, yoldaşlar, budur. Bugün bu qədər, əslində bu qədər mənsə deyil. Səs açıb sual verə bilərsiniz bu arada. Düşünürəm ki, mənə çox maraqlıdır, süni intellekti Lord olsaq anlaya bildik mi? Çünki bu texniki adam olmamıza çox da ehtiyac yoxdur. Bunun mahiyyətini anlamaq lazımdır. Bəli, bəli. Axşamınız xeyir. Bir sual verə bilərəm. Təbii ki. Süni intellekt belə deyim də, işə qəbulda insan duyğularını, məsələn, humanizm prinsipləri deyir, digər insani duyğulardır. Onu əks etdirə bilərmi, ifadə edə bilərmi? Ona necə deyim? Yüklənə bilərmi o şeylər? Elə bunun üçün bugün üstündə işləyirlər bu günləri. Deyir ya, insani hissi, emosional tərəfindən bugün toxuna bilmir. Çünki bugünkü texnologiya toxuna bilmir. Amma bu dəqiqədə çox maraqlı bir texnologiya var mənim üzərində işləyim. Çünki bu günlərim süni intellektdə biz çoxlu alqoritmalar və ya verməliyik ki, o artıq duyğuları da analiz edə bilsin. Duyğun arxasını aslında bir kodlaşdırırlar axı elə bir şeydə. Gülüşünü, şeyini və s. hər şeyini. Amma son dövrlərdə çox maraqlı bir texnologiya da yarandı ki, sadəcə sizə baxaraqdan da sizin bütün duyğularınızı götürüb, bir azından danışmanız, vaxt keçirəndə bunun hamısını bir məlumat kimi götürür və başlayır sizin kimi davranış eləməyə, süni intellekt. Yəni, robot texniki o formada inkişaf edib də. Amma bu günlərin bizim biznes dünyasına çatan texnologiya hələ bu deyil. Bəlkə də bunu hərbidə, başqa digər yerlərdə eləyiblər. Amma bizə gəlib çıxmayıb eləm. Arxada inkişaf etdilər hansısa bir yerdə. Amma böyük ehtimal gələcəkdir deyə düşünürəm. Çünki texnologiyanı artıq 6 ay sonra hara gedəcək təxmin etmək çox çətindir. Aydındır, çox sağ ol. Buyurun. Buyurun Aydın. Məsələ gəndirəm, ehtiyacı olmasıdır orada. Bir əlavə edin, Aydın xanım, buyurun. Mübariz bəy, bir sual vermək istəyirəm. Bəs gələcəkdə ya da yaxın gələcəkdə ola bilər ki, bu süni zəka insan resursları da daxil olmaqla bir çox sahədini insanı bir çox sahələrdən uzaqlaşdırsın. İnsan resurslarının belə bir təhlükəsi var ümumiyyətlə süni zəka qarşısında sizcə? Bu baxır yenidir. Ölkə üzrə olaraq, yəni bizim ölkəmizin dünyaya inteqrasiya etdiyi üçün rəqabətin də çox qloballaşma artılsa, bəlkə də müəyyən bir hissə toxuna bir şey elə bilər. Çox pesimistə getmək istəmirəm, çox sürə də getmək istəmirəm burada. Çünki yenidirəm, hələ ki, bizim robotlara tamamilə durub emosional güvəncimizdə yoxdur elə bir şey baxımından. Ona görə insan resursları ən azından bir yerdən sonra insanlar arasındakı əlaqəni, bu ünsiyyəti qurmada, şey eləmədə çox ciddi köməklə eləyə bilərdi. Amma məsələn, mən bir sahə düşünsə desəz, məsələn, mənə görə procurement tamamilə şey ola bilər, bəlkə də. Çünki procurement
inputları alır. Zaten mən deyirəm hansı dur qərarı seçməliyəm, eləməliyəm və s. doğrumu? Yəni tamamilə demək olar ki, avtomatlaşdırılır. Ona görə qərar verir, səni seçirəm, səni seçirəm, bu məlumatları gəlirlər. Məsələn, bu şey baxın ayrı bir. Çünki tamamilə avtomatlaşdırıla bilər içəridə şey o sahədə. Onda əmas sisteminə filan da əlata bilər də. Onlar da yəni elə bilər sadəcə insanın öz məlumatlarını ora daxil etsə, bəlkə də bu gün daxil etməyə ehtiyac yoxdur. Bir dənə fin kodu vuraxdığında bütün məlumatı gedə bilər filan şirkətə. Orada da bütün əməliyyatlar gedə bilər. Məsələn, bu günlərin buna ehtiyac varmı? Varsa eləyəcəklər, yoxsa eləyəcəklər. Amma bugün mən fikrimi soruşsanız ki, bir HR ən azından bugün süni intellekt həllərini çox yaxşı istifadə edən bir adamla da çox ciddi bir özünə bir keyfiyyət qata bilər. Bizim yəni doğru süni intellekt yaradıb ehtiyacı yoxdur da. Bu günlərin özəl texnologiya çox ziyadır ki, siz bunu daha yaxşı istifadə edə bilərsiniz şeydən. Yəni bunu kim daha yaxşı öyrənir, kim daha çox faydalanırsa, yəni, bunu əminəm ki, onlar qabağa düşəcək. Çox sağ olun. Buyurun. Başqa sual olan var yoldaşlar? Suallar yoxsa deyəsən eşqin? Yoxsa yekunlaşdıraq. 63 nəfər. Tamam, yaxşı olur. Hələ də sona doğru 63 nəfər qalıb. Çıxılar üzrə. Biraz, mövzu da biraz düşünürəm ki, ağır mövzudur. Ona görə də bəlkə də başlayanda biraz başlamışdıq, hə, ona görə. Yox, normaldır, həmişə belə olur yəni. 90-dan bir vaxtmış düşməsin. Okey, yoldaşlar, sual yoxdursa biz yavaşdan sonlandıraq. Təşəkkürlər hər birinizə, təkrar qatıldığınız üçün, ümid edirəm hər biriniz üçün faydalı olub. Ümumiyyətlə, bu tərs masterclassların keçirilməsində məqsəd əsas ümumiyyətlə insan resursları ilə bağlı əgər keçiriksə, ümumiyyətlə nə baş verir və həmçinin fərqindəlik yaratmaqdır. Yəni burada eşitdiyiniz müəyyən məlumatlar bəlkə də onu gedib araşdırıb, bəlkə də ya insan resurslarındakı istiqamətinizi başqa tərəfə yönləndirməyə gətirib çıxara bilər. Yəni bu masterclassın əslində məqsədindən biri də oydu ki, ümumiyyətlə bu süni zəka dediyimiz ya da avtomatlaşdırma, innovasiya hissəsi ilə bağlı bəlkə də bundan sonra gedib bir fərqli araşdırma edəcəksiniz və fərqli bacarıqlara yiyələnməli olduğunuzun fərqinə varacaqsınız. Yəni ümid edirəm belə bir müsbət təsirimiz də olmuş olar. Varid bəy, sizin nəsə son sözünüz varsa qeyd edə bilərsiniz. Uğurlar arzu edirəm. Bir vaxt dediyim sözü deyəcəm ki, intellektdən çox da qorxmaq lazım deyil. Bu onsuz da gələcək. Bugündən bizi çox qabağa salam. Məsələn, mən bugün texnologiya yaradan tərəfdəyim. Bəlkə də mən yaradıb eysalları oradan çıxara bilərəm. Məyən şey demək ki. Amma çoxumuza düşən şey bu texnologiyadan mənimsəyib çox sürətli bununla faydalanmaqdır. Bəli, bəli. O adi bugün açıq olan çox süni intellekt həllər var. Məsələn, mən öz işlərimə də copywriting, yəni posting və s. marketing edənə deyirəm ki, süni intellektdən şeylər. Amma öz başımı da bəzəsək gör düzgün deyil, ayrı fərq. Yəni gedib özünü yazma məcburləmirəm. Yəni bu halda elə bir 3 dənə yazsa, bir 5 dənə, 6 dənə iş görə bilər. Yəni buna bir qarşı durmaq da çətindir, çox bir şey, yəni uyğun deyil. Mən əslində o az əvvəl dediyim fikrimin arxasında elə bir ki, müəyyən qədər qalıram. Təbii ki, 100% mən dediyim kimi deyil, amma müəyyən qədər qala bilirəm ki, yəni o sürücü at sürən, necə ki maşın sürənə, nə bilim, rəsim divarda çəkən, sonra kağızda çəkən, indi nə bilim iPad-də çəkən. Mən düşünürəm ki, əslində insan resursları ilə bağlı düzdür. Bəzi proseslər avtomatlaşacaq, 10 nəfər yox, bəlkə də 7 nəfər ya da 6 nəfər işləyəcək həmin prosesdə. Amma mən düşünürəm ki, yəni o tamamilə aradan qalxmayacaq. Sadəcə daha əvvəl deyək ki, Excel bilikləri tələb olunurdu. İndi deyək ki, nə bilim, ChatGPT-də aktiv işləmə bacarığı bəlkə də tələb olunur. Və ya Hilpo-dan aktiv istifadə, bu performans menecmentdə misal üçün artıq həmin pozisiyalardan onlar tələb olunacaq. Yəni aradan qalxmayacaq, amma tələb olunan o az əvvəl dediyimiz istər texniki olsun, biliklər bu dəyişəcək sadəcə. Biz buna rəqəmsal bacarıqlar deyirik də. Yəni əvvəllər rəqəmsal bacarıqlar, kompüteri açma, e-mail oxuma, internetdə surf eləmək kimidirsə, artıq rəqəmsal bacarıqların dərəcəsi qalxıb. Nədir? Süni intellektdən istifadə, müasir texnologiyadan anlama, bilmə, kompüter proqram təminatını bilmə də artıq rəqəmsal bacarıqda buna doğru gedib. Bəli, bəli. Tələbi dəyişib sadəcə. Bəli, tamamilə razıyam. Okey, yoldaşlar. Varis bəy, siz də çox sağ olun. Çox sağ olun. Şərait üçün Coşkun bəy, uğurlar sizə də. Milyon sizə də həmçinin. Bu həftə sonları. Sağ olun, sağ olun. Gecəniz xeyirə qalsın. Videolar bu arada qrupda paylaşacaq yoldaşlar. Sağ olun.